Hər il 26 iyun tarixi Azərbaycanda böyük qürur və ehtiramla qeyd olunur. Bu əlamətdar gün Azərbaycan Respublikasının Silahlı Qüvvələri günüdür. 1918-ci il iyunun 26-sında Azərbaycan Xalq Cümhuriyyəti tərəfindən ilk nizami hərbi hissənin yaradılması ilə əsası qoyulan milli ordumuz bugün regionun ən güclü ordularından birinə çevrilmişdir. Ümummilli lider Heydər Əliyevin uzaq görən siyasəti nəticəsində Azərbaycan ordusunun formalaşması və inkişafı yeni mərhələyə qədəm qoymuş, müasir hərbi quruculuğun əsasları yaradılmışdır. Məhz onun rəhbərliyi dövründə ordumuzun peşəkarlığının artırılması, hərbi kadrların hazırlanması və milli təhlükəsizliyin təmin olunması istiqamətində mühüm addımlar atılmışdır. Bugün Prezident, Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi altında Azərbaycan Silahlı Qüvvələri dünyanın ən müasir hərbi texnologiyaları ilə təchiz edilmiş, yüksək döyüş qabiliyyətinə malik güclü orduya çevrilmişdir. Ordumuzun qüdrəti 2020-ci ildə baş vermiş 44 günlük vətən müharibəsində bütün dünyaya nümayiş etdirildi. Azərbaycan əskəri misilsiz qəhrəmanlıq göstərərək işğal altında olan torpaqlarımızı azad etdi və xalqımıza tarixi zəfər bəxş etdi. Azərbaycan əskəri yalnız dövlət sərhədlərimizin keşiyində dayanan hərbçi deyil, həm də vətən sevgisinin, şərəfin, ləyaqətin və fədakarlığın canlı təcəssümüdür. Şəhidlərimizin müqəddəs xatirəsi, qazilərimizin qəhrəmanlığı və hərbi qulluqçularımızın xidmətləri xalqımızın yaddaşında əbədi yaşayacaqdır. 26 iyun Silahlı Qüvvələri günü Azərbaycan xalqının öz ordusuna olan sonsuz etimadının, sevgisinin və qürurunun ifadəsidir. Bu əlamətdar gündə vətən uğrunda canından keçən bütün şəhidlərimizi dərin ehtiramla yad edir, qazilərimizə möhkəm can sağlığı arzulayır, silahlı qüvvələrimizin bütün şəxsi heyətini ürəkdən təbrik edirik. Yaşasın Azərbaycan ordusu! Yaşasın Müzəffər Ali Baş Komandan! Yaşasın qalib Azərbaycan xalqı!